Biz bu gün İngilis dili 4-cü sinif dərsliyinin 8-ci səhifəsini öyrənəcəyik. Burada zərir zəra qaydasından bəhs olunur. Zərir var, vardır kimi tərcümə olunur. Zeris təkdə olan isimlərlə işlənəcək. Zera isə cəmdə olan isimlərlə işlənəcək. Uşaqlar 1-ci cümləyə gəlin baxaq. Birinci cümlədə bizə baxın bu cümləni deyirəm mən. Bizə burada verilibdir. There is a pen on the table. There is olduğuna görə, yəni xəbər tək də olduğuna görə is olduğuna görə biz burada a pen vermişik. Yəni stolun üzərində bir qələm var. İkincidə isə, ikinci cümləmizdə isə stolun üzərində qələmlər var. Baxın, pens, qələmlər var. Ona görə də biz xəbəri ar vermişik. Qeyd eləmək istəyirəm ki, ismin sonunda s şəkilçisi əlavə olunubsa, varsa, bu zaman o cəmdədir. Pens Baxın, pens, qələmlər deməkdir. Birinci cümləm stolun üzərində bir qələm var. Bir qələmdirsə, xəbərimiz is olacaq. İkinci cümlədə isə there are pens on the table. Stolun üzərində qələmlər var. Qələmlər dediyinə görə xəbərimiz are olubdur. Gəlin birinci tapşırığa baxaq. Deməli, birinci tapşırıqda baxın, stolun üzərində bir kitab var. Ona görə də nə verir bizə? There is a book on the table. Yəni stolun üzərində bir kitab var. E book 1 deməkdir. N 1 deməkdir. E book deyirsə, yəni bir kitaptan söhbət gedirsə, təbii ki, xəbər islə olacaqdır. Keçək növbəti tapşırığa. Burda stolun üzərinə baxın, bir neçə kitab var. 1 2 3 kitab var. Bu zaman stolun üzərində 3 kitab var desək, there are three books on the table. İsmin sonuna baxın, s qəbul edibdir. Yəni stolun üzərində 3 kitab var isim cəmdə olduğuna görə sonunda s verilmişdir və üç kitabdan söhbət getdiyinə görə ar verilmişdir. Gəlin növbə tapşırığa keçək. Stolun üzərində çəki kompüter görürük. Bəli, bir kompüter görürük. Ona görə də biz burada stolun üzərində bir kompüter var deyəcəyik. There is a computer on the table. Bir daha qeyd edirəm. Bir kompüterdən söhbət getdiyinə görə a computer və mütləq xəbərimiz is olacaqdır. Növbəti Tapşırığa gəlin, keçək uşaqlar. Növbəti tapşırığımız budur. Stolun üzərində neçə kompüter görürük? Bəli, 2 kompüter. Deməli, olacaq xəbərimiz ar. There are two computers. Hmm. Kompüter sözünün sonuna biz mütləq ə, s şəkilçisi verəcəyik, çünki kompüterlər cəm də olmalıdır. There are two computers on the table. Bir daha səsləndirirəm. There are two computers. 11 table stolun üzərindəki kompüter var. Gəlin növbəti tapşırığa keçək uşaqlar. Burda neçə qələm görürük stolun üzərində? Bəli, 1 rəngli qələm, qələm görürük. There is a crayon on the 11 table. Stolun üzərində bir rəngli qələm var. Növbəti gəlin tapşırığa baxaq. Stolun üzərində neçə dənə biz rəngli qələm görürük? Bəli, 5 rəngli qələm görürük. Ona görə biz burada nə verəcəyik? Əvvəlcə qeyd edim ki, xəbəri bəlcəmdə verəcəyik. Zero a five crayons isminin sonuna da s şəkilçisi əlavə eləyəcək, yəni isim cəmdədir. Zera five crayons on the table. Stolun üzərində beş rəngli qələm var. Zera five crayons on the table. Bu günlük dərsimiz bu qədər. Hələlik.